hamıya salam uşaqlar. Bu gün biz nə edəcəyik? Koronavirus haqqında danışacağıq. İndi birinci söz həm də özümüz haqqında danışacağıq. İstəyirsiniz ilk Süleymandan başlayaq. İstəyirsiniz ilk Süleymandan başlayaq. Sizin özün barədə məlum. Dostlar, mən 8 yaşım var. Mən çox su içənəm. Süleyman, sizin dərsləriniz necədir? Yaxşı. Bəs onlar? Mənimki də. Bilirsiniz ki, dərslər uzadılıb. Ona görə də bəzi məktəblər, yəni çox məktəblər bağlanıb. Süleyman, nəsə demək istəyirsiniz? Bəli. Mən bu gün summativ yazdım. Summativdən də tam bal. Çox yaxşı Süleyman. Bəli, Xumar. İndi mən özüm haqqımda danışmaq istəyirəm. Mənim də yaşım 9-dur. Həm Süleyman kimi mən də çox su içirəm. 4-cü sinifə gedirəm. 4-cü sinifə gedirəm və mənim ay günüm isə sentyabrın 17-sidir. Və mən 2010-da doğuldum. Hə. Bu qədər bəsdir. İndi isə virus barədə məlumat verək də. Yəni virusdan necə qorunmaq olar? Bu məsələlər haqqında bir toplantı edək. Mən istəyirəm virusdan qorunmağın yolları. Kim bilirsə deyə bilər. Hə. Virusdan qorunmaq istəyirsinizsə, adamlardan 1 metr məsafə aralıda dayanmalısınız. Bəli, indi çox düzdür. Əgər siz köldən çıxanda maskalı və ya yanınızda spirt olmalıdır. Əllərinizi tez-tez sabunlamalısınız. Gündə 3 dəfə səhər, günorta, axşam. Və insanla 1 metr aralıqda durmalısınız. Bəli, çox doğrudur. Biz əlimizi sabundan 10 saniyə, 15 saniyə əlimizi yaxşıca və yumalıyıq. Çox doğrudur. İstəyirsiniz, birində mən deyim. Bəli. Hə, məncə də bunlardan biri də maska taxmaq da olar. Sonra çölə çıxan zaman əllərimizi spritləməliyik. O da vacib amillərdən biridir. Süleyman dediyi kimi də insanlar aralarında 1 metr məsafə qoyulmalıdır. Bəli. Azad, biz koronavirusdan qorunmaq istəyirik, hə? Bəli. Bəli, havaya biz həyətə çıxanda maska da taxmalıyıq. Yəni, önəmlidir. Taxmasaq olar. Taxmasaq olmaz. Amma ki, yəni əgər çox insan yəni mühitdə olan adam mütləq maska taxmalıdır. Yəni toplu bir yerdə, məsəl üçün biri xəstə olub hamısını keçirə bilər və bəzilərinə mənə də bulaşdıra bilər. Ona görə də maska taxmağı unutmayın. Bu video biraz sakit video olacaq, çünki bu video danışıq videosudur. Mahnılar da qoymaya da bilərəm bəlkə, yəni qoyacağım, yəni az səslədir. Hə? Bir də siz elə bilməyin ki, biz hal-hazırda maska taxmamışıq və biz güvənsiz yerdəyik. Biz bundan əvvəl işlər görürük və özümüzü qoruyuruq. Baxın, heç kim yoxdur. Baxın, heç bir insan köldə gəzmir. Aha. Ona görə də biz dedik ki, təmiz hava ala. Yəni, amma yenə də heç kim görməsəsə, yenə də taxın, amma bizə baxmayın. Bəli, indi isə keçək Süleymana. Süleyman, sən dərslərlə əlaqədar, yəni dərslərin bu qədər gecikdirilməsi ilə əlaqədar nə fikirləşirsən? Məncə dərsləri gecikdirdilər, bu pis oldu. Onda əgər bəlkə də lapdır. Mayın 31-nə gecikdirdilər, bəlkə onunla da qabağı uzada bilərlər. Çox doğrudur. İstəyirsiniz, bir dənə sual verim sizə. Bunu bir dənə fikirləşim. Bəli, indi isə sualımı verirəm.
Bəs siz bilirsiniz də, yəni internet vasitəsilə dərslər keçirir də müəllimlər. Düzdür? Bəli. Bəli. Yəni siz qatılırsınız da, yəni belə dərslərə. Bəli. Bəli. Bəli, çox doğrudur. Mən də şəxsən qatılıram. Dərslərimiz çox olduğuna görə həftədə bir video gələcək. Həftədə nədir? Hər gün bir də video gələcək. Bəzən də iki video gələcək. Uşaqlar, hər videomuza baxmadınızsa, onu da baxarsınız. Kanalımıza girib abunə olmağı və zil tuşunu açıb bizim videolarımıza xəbərdar ola bilərsiniz. Həmçində like atıb və yorum yaza bilərsiniz. Bu geniş bir qədər idi. Bu videomuz biraz sakit video oldu. Yəni razı qaldınız? Bəli. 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 İndi isə görüşənədək sağ olun. Sağ olun.